Bakıda dodağına və alnına dolğu vurduran qadın problemlə üzləşib. Bundan sonra sifətində xoşa gəlməz vəziyyət yarandığını deyən paytaxt sakini 1984-cü il təvəllüdlü şəxs hüquq mühafizə orqanlarına müraciət edib. O, fevralın 19-unda Nərimanov rayonu Həsən Əliyev küçəsində yerləşən kosmetoloji mərkəzdə dodaq və alın nahiyəsinə dolğu vurdurduğunu, lakin az sonra üzündə problemlərin yarandığını deyib. Şikayətçi kosmetologun məsuliyyətə cəlb edilməsi tələb edib. Şikayetçi kadının Nərimanov rayon prokurorluğuna etdiyi müraciət adiyyatı üzrə Nərimanov rayon polis idarəsinə göndərilib, araşdırmalar davam etdirilir.